Yetime ilom, ededey adam dert keşire, tüsüz ilom yesir munda, araçira, şorira, işugira, akıştara buz berdey, aziz ededey. Amma metle boytura, av öleme gebe berdey, çi sokumi moy dedey, ve muhtunum tüsüz zivista, tü emişe guftire ezme, tü ağırmanda balay dedey. Soxu bere cəmət quşdə, əri cavan xo, əri kələtə, hədəy, hədəm şeyr xon üzdə, dülxan adam yoymürə və bərdə, girəşdə salxorə, əyorma ordə, əmmə qof oytur ədəm, əşeyr xo çarundə, bəbə, dədəy, işmə ağad dül mənid, tənəfəs kişirə əyor mənid, lab zur aftid əzir əçəylom, dərdlü iştid, ey yetim eylem.